tutmasa, icazı istəyəm biləz də. Qulağa sondan sonra da, qulağa sondan sonra, əgər sözüm məntiq, bir dənə asəkkər kişiləşib orada, pərvazı vardı, kişisin oxumağızı eşitsin. Ya oxuya biləsin, ya danışar, hər nə mənə. Ondan sonra, əlavə bər olar, ayrıları da istəyib də, Bakıdan canələş və ruhun kürəkəni buradadır, sən bilirsən Nurəddin. Onlar da istəyirlər, sohbet aparsınlar sənin səsimlə, da özün bilirsən də, qızı da buradadır, sənə təşəkkürlər. Bu gecə çox əzizlərin ehtiramına oxuyuram. Mən əgər mənim səsində bir nüksan olur, böyüklüğünüzdən bəxşin. Canan müəllimin burada əzizi buradadır. Damaqlarım da kızı buradadır. Canan müəllim indi yoxdur. Mən istəyirəm ona, onlar da keçirsinlər ki, mən çox çiçiydim. 5-6 yaşımdan, 7 yaşımdan daim bizim radiomuz Bakının üstündə idi. Canəli müəllim Sovet zamanının, SSR zamanından bu yana Canəli müəllimdir. Və üstünə də yoxdur. Vaqəən yoxdur. O, çarqahın denizən heç kəs oxuyamaydı. O, 30-40 dəqiqə çarqah oxuyur. Yaşasın Canəli müəllim. Sağ olasın.
Çok sağ olun. Çok sağ olun. Allah'a emanet olun.